Qarabağ bölgəsində Ermənistanın qeyri-qanuni hərbi fəaliyyəti və növbəti hərbi cinayət planları ilə bağlı antiterror tədbirlərindən sonra aşkar edilmiş yeni faktlar barədə Xarici İşlər Nazirliyinin və Müdafiə Nazirliyinin briefingi zamanı bölgədəki hərbi birləşmənin miqyasını göstərən görüntülər təqdim olunub. RTV xəbər verir ki, Ermənistanın ərazilərimizdə mülki əhaliyə və hərbiçilərə kustar üsulla hazırlanmış dronlardan keçirilən təlimlərinin və Azərbaycanın mülki obyektlərinin hədəf alındığı barədə kadrların əks olunduğu antiterror tədbirlərindən sonra aşkar edilmiş videolar nümayiş etdirilib. Briefinga qatılmış şəxslər antiterror tədbirlərindən sonra ərazidən müsadirə edilmiş, modifikasiya olunmuş silahlar, dronlar, 2021-ci il istehsalı olan sursatlar və minaların nümunələri ilə tanış olublar.